Səhər saat 6-dır, hələ tam 6 olmuyubdu. Çox hörmətli bələdçimiz, söhbət qutarmaq söhbəti ikən mən də birinci fəqə eləsəyəm. 1-2 İmamzadə məscidi. Arxamda gördüyünüz bina səhərdən 50-70. Səhər saat 6-dır, hələ tam 6 olmuyubdu. Gəncəmolun yanındayam. Buradan sabah yox, ya da bu gün də səhər. Hava işıqlaşandan sonra, nəysə, İmamzadaya gedəcəyik. Qatarla gəlmişəm. Bir nəfər də demir ki, aqa, 5.30-da nə işim var Gəncəmolda. Nəysə, gedirik indi dəyərli hostelimizə. Hava biraz işıqlaşsın, başlayacaq. İndi artıq ardında səhər yeməyi yiyirik. Çox hörmətli bələdçimiz. Adamla dünən danışmışıq. Deyir ki, gedərik, gələrik İmamzadəyə filan. Söhbət qutarından sonra deyir ki, mən də birinci dəfə gedəsəyəm. Yəni, Gəncənin gördüyü ən möhtəşəm bələdçidir Gəncə tarixinin. Arxamda gördüyünüz bu çox qəşəng, bəzəkli bina İmamzadadır. İmamzadə abidə kompleksi deyirlər, ya da dini kompleks deyirlər. Gəncədən maşınla, taksi ilə bir 10-15 dəqiqə məsafə gəldik. İndi içərisinə girib orada da detallı videolar çəkəcəyik. Memarlıq olaraq dini tərəfini bir qırağa qoyanda çox gözəl bir adı keçdilər. Gəncədə İmamzadə kompleksindəyik. Səsdə biraz sıxıntı ola bilər, yüksək səslə danışmıram, hörmət əlaməti olaraq. Bura gələndə yolda oxuduq internetdən. Deməli, 5-ci imam, İmam Baqirin oğlu İbrahim burada dəfn olunubdu. Arxamda gördüyünüz bu kərpiç hissə türbədir. Onun üzərində məscid inşa olunubdur. İki tərəfdə otaqlar var. Bu tərəfdə kişilər üçün namaz qılmağa məscid hissəsi var. Digər tərəfdə qadınlar üçün var. Burada türbənin yanında üstü belə qəşəng, bəzəkli, parlaq, rəngli, işte dəmirlə, parça ilə və s. örtülübdür. Oranın şəklini çəkmirəm, bəlkə düzgün olmaz deyə. Çöldən görünüşü çox qəşəngdir kompleksin. İndi birazdan çölə çıxıb oradakı rəngləri, minarələrin üstünün bəzəyi filan çox qəşəngdir. Onları da çəkib göstərəcəyik. İmamzadə kompleksinə biz Gəncə şəhərindən taksi ilə gəldik. Normal ucuz qiymətdə də gəlir-gedir, 6-7 manat civarı olur həm gəlmək, həm qayıtmaq. Avtobusla gəlsəz, şəhər mərkəzindən 33 nömrəyi bilirsiniz. Biraz uzun yol gəlir, gəlib düşürsünüz burada. Yaxınlıqda 1 km piyada yol gəlirsiniz filan, biraz əziyyətli olur. Amma taksi ən yaxşı şeydir. Gəncədə taksi xidməti var. 2 dənə, mənim bildiyim. Biri Omega-dır. Biri Omega-dır, biri də Maxim-dir. İkisinin, biri Maxim application-da var, onu da yükləyib, oradan online sipariş edə bilirsiniz. Bura məsciddir. Məscidin çöldən indi biraz görüntüsünü çəkəcəm. Çox gözəl məscid eliftirək buranı. Kompleksin həyətində o tərəfdə dəstəmaz olmaq üçün yerlər filan var. Başqa iki dənə bina var, nə olduğunu tam bilmədik, soruşmadıq da heç kimdən, yəni oralarda bir məsul bir adım da tapmadıq. Dini məqsədlər üçünü demirəm, dini məqsədlə burada döyürük hal-hazırda, biz daha çox turistik, tarixi abidə kimi gəlmişik. Amma gəlib bu gözəlliyi, memarlığı görməyi bizi tövsiyə edirəm.